Ayşe neyini sen? Yeni ev hərbi çıxardım. Kimler için? Biz məsələn bu masalı öğrencileriz. Aha, lap yaxşı. Ne deyirdin onlara? Hamısına yeni evin təbii çevirəm. Çok sağ ol. Qızıl gün neyini sen? Mən qardan adam düzəldirəm. Aha, yaxşı qardan adam şəklini rəngləyirsən indi. Neyi gün hazırlayırsan? Yeni ilə gün hazırlayıram. Kimler için? Biz məsələn bu masalı projesi edirik. Bütün öğrencilerim. Yaxşı. Müəllimləri və şagird heyətini nə arzulayardın? Mən bu yeni il onlara düşərə olsun. Hər bir öz arzulayım. İnşallah. Çox sağ ol. Tərgül, salam. Salam, mənim. Neynirsən? Bir məsul bu masal projesini müəllimlər və şagirdlər üçün tərgül. Aha, nə münasibətinə? Yeni. Yeni. Onlara nə arzulayardın? Sağlamlıq, xoşbəxtlik, ruzi bərəkət. Bir də başarılar, elə deyil, müvəffəqiyyət arzulayardım. Aha, çox sağ ol.